Şəbnəmdən vəfaya. Beyin hüceyrələri daldala işləyir. Məlumata keçməmişdən öncə kanala abunə olmağı unutmayın. Küslü olduğum iki nəfər var. Sənət adamlardır. Biri oğlandır, biri də qız. Millaz Bakı vaxtı Aza istinadən xəbər verir ki, bu sözlərin müğənni Şəbnəm Tovuzlu həmin zaur verişində deyib. O ad çəkmədən həmkarı Vəfa Şərifovaya söz atıb. Xanımla istədim ki, öz aramızda həll edək. Ona yaxşılarını da, pislərini də dedim. Ondan sonra çıxıb efirdə dedi ki, mənim adımı çəkirlər. O xanımın beyin hüceyrələri daldala işləyir. Məncə psixoloji problemləri var. Qeyd edək ki, Şəbnəm Tovuzlu və Vəfa Şərifova uzun müddətdir ki, küslüdürlər.